Ayan xanım, Amerikada Azərbaycan dilinin açılması, burada yaşayan soydaşlarımız üçün nə qədər maraqlıdır, nə qədər əhəmiyyətlidir? Bu sizin həyatınızda nəyi dəyişəcək? Əslində Sevda xanımla biz Azərbaycan evini və Azərbaycan assosiasiyasını yaradan da, biz hər ikimiz təsisçiyik orada. Biz düşünürdük ki, Sevda xanımın yanına, Sevda xanımın indiki biznesin, Bakı Delicious'a xeylaq adam gəlir və hər zaman yeməkdən başqa, mətbəxtdən başqa bizim mədəniyyətimizin təbliğini istəyirlər öz uşaqları üçün. Biz də mən təhsildə olduğuma görə, mənim də burada təhsil məktəblərim var, biz gücümüzü birləşdirib Azərbaycan assosiasiyası açdıq və Azərbaycan evini açdıq ki, azərbaycanlı evladlara, Azərbaycanda, Azərbaycandan bura gəlib köçən uşaqlara və yaxud da burada doğulan azərbaycanlı uşaqlara Azərbaycan dilini təbliğ edək və tədris edək. Bu bizim ilk öncədən ən böyük arzumuzdur. Əlbəttə ki, bu bizim üçün şəxsən nəyi dəyişir? Sevda xanımın evladları, mənim şəxsən öz evladım Azərbaycan dilində danışması və Azərbaycan dilinin birbaşa qorunması deməkdir. Dildən əlavə mədəniyyətdir, dildən əlavə bizim mətbəximizdir. Biz öz köklərimizi itirmək istəmirik və bizim ən böyük arzumuz odur ki, Azərbaycan assosiasiyası, Azərbaycan evi bizim uşaqların, bizim evladların birbaşa Azərbaycan mədəniyyətini və dilini təbliğ etsin. Ayın xanım, bu məsələnin bir tərəfi. İkinci tərəfi də yəqin ki, xaricilərə Azərbaycanın tanıdılması baxımından bu evin əhəmiyyəti nə olacaq? Yəqin bu sualın da cavabı sizdə. Mütləq şəkildə, çünki bizim burada mənim şəxsən xeylaq şirkətlərim var və amerikanlılar bizim mədəniyyəti eşidəndə, görəndə, bizim mətbəxin dadına baxanda o qədər təəccüblənirlər ki, və bəzi perspektivləri biz artıq sözün doğrunu, düzünü danışanda, məsəl üçün biz onlara Xocalı filmini görsədəndə, onlar bilmirdilər ki, həqiqətən Xocalı nə deməkdir. Və biz indi həm amerikanlara, həm ümumiyyətlə burada olan hər hansı başqa bir millətlərə Azərbaycanın tanınmasını və Azərbaycanın tarixini təbliğ etmək istəyirik. Uğurlar. Sağ olun, çox sağ olun. Sağ olun.